iyulun 15-də saat 08:08-də Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən və saat 09:13-də Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərində İdarə Etmə Mərkəzindən ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyə Ermənistan Silahlı Qüvvələri tərəfindən Tovuz rayonunun Dondarquşçu kəndi ərazisinə atılan mərminin evin həyətinə düşməsi və partlamaması barədə məlumat daxil olub. Anamadan verilən məlumata əsasən, Agentliyin xüsusi mobil çevik əməliyyat qrupu və Daxili İşlər Nazirliyinin Tovuz rayon polis şöbəsinin əməkdaşları dərhal həmin əraziyə göndərilib. Agentliyin mütəxəssisləri və Tovuz rayon polis şöbəsinin əməkdaşları tərəfindən birlikdə əraziyə baxış keçirilib. Təhlükəsizliyi təmin etmək məqsədi ilə ərazi polislər tərəfindən mühasirəyə alınıb. Agentliyin mütəxəssisləri tərəfindən aparılan əməliyyat axtarış tədbirləri nəticəsində bir ədəd 122 mm-lik top mərmisi və bir ədəd Ergeim 2 partladıcısının gücləndiricisi aşkar olunub. Zərərsizləşdirilməsi üçün götürülərək agentliyin mərkəzi məhv etmə ərazisinə daşınıb. Mərminin və partladıcının ətrafında 10 kvadrat metrlik əraziyə yerüstü baxış keçirilib. Əlavə təhlükəli əşya və ya qurğu aşkarlanmayıb.